Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu ion mübadiləsi reaksiyalardır. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları aşağıda görürsünüz. İon mübadilə reaksiyaları nədir? Tərifə əsasən elektrolitlərin suda məhlullarının qarşılıqlı təsirinə ion mübadilə reaksiyaları deyilir. Bu nə deməkdir? Biz keçən dərsdə elektrolitləri öyrəndik, hansı ki həmin elektrolitlər o maddələrə deyirdik ki, onlar su mühitinə düşdüyü zaman ionlarına ayrılırdı. Və indi bugün biz həmin elektrolitlərin məhlullarının qarşılıqlı təsirinə baxırıq. Yəni, təsəvvür eləyək ki, bizim elektrolitlərdən biri, misal üçün hidrogen kloriddir, məhlula düşdüyü zaman H müsbət və xlor mənfi ionlarına ayrılır. Digər elektrolitimiz isə, misal üçün, natrium hidroksiddir. O da məhlula düşdüyü zaman natrium müsbət və OH mənfi ionlarına ayrılır. Bu iki maddənin məhlulda qarşılıqlı təsirinə baxırıqsa, bu zaman biz ion mübadilə reaksiyalarından danışırıq. Bu reaksiyaların tənliklərini isə ion tənlikləri deyəcəyik və bu ion tənliklərinin iki forması olacaq. Tam ion tənlikləri, bir də qısa ion tənlikləri. İndi isə gəlin bunlar haqqında danışaq. İlk öncə gördüyünüz kimi iki elektrolit məhlulu bir-birilə qarışır və bu zaman bəzən, demirəm həmişə, çöküntü alınması, qaz halında olan maddənin əmələ gəlməsi də müşahid oluna bilər. Bizim misalımızda çöküntü əmələ gəlib, barium xlorid natrium sulfat məhlulu ilə qarışdırılıb və nəticədə barium sulfat çöküntüsü əmələ gəlib, görürsünüz çöküntü qabın dibində verilib, bir də natrium xlorid əmələ gəlib. Burada nə görə bilirik? Burada görürük ki, bu bir növ mübadilə reaksiyasıdır. Biz reaksiyanın tiplərini öyrənərkən bundan danışmışdıq. Həmin videomuzu qayıdıb izləyə bilərsiniz. Burada niyə mübadilə reaksiyasıdır? Çünki qələmi götürək və izah eləyək ki, niyə bu mübadilə reaksiyasıdır. Fikir verin bura. Barium, bura fikir verin. SO4, bura fikir verək. Xlor, burada nə var? Natrium. İndi fikir verin. Natrium xlorun yanındadır. Barium nəyin yanındadır? Sulfatın yanındadır. Buna görə də bu reaksiya bir növ mübadilə reaksiyasıdır. İndi isə molekulyar qısa ion və tam ion tənlikləri ilə tanış olaq. Hər hansı bir reaksiyanı yazarkən ilk öncə onun molekulyar tənliyini yazırıq. Məsələn, az öncəki reaksiyanın molekulyar tənliyini biz görmüşdük. Bu həmin molekulyar tənlikdir. Molekulyar tənlikdə qeyd olunmalı olan məsələ, əgər çöküntü varsa onun aşağıya doğru oxunan işarələnməsi, qaz halında maddə alınmışdırsa onun yuxarıya doğru oxunan işarələnməsi, yəni bu oxdanı sadəcə üzünü yuxarı qoyursunuz, və ya zəif dissosiasiya olan maddə varsa onun nəzərdə saxlanılması vacibdir. İndi isə onun tam ion tənliyini çıxarırıq. Tam ion tənliyi nədir? Əgər oradakı molekullar ionlara ayrıla bilirlərsə, siz onları ionlara ayırın. Tamamilə ionlara ayırırsınız. Əgər hansısa maddə çöküntüdürsə, qaz halındadırsa və ya zəif dissosiasiya ilə maddədirsə, məsələn, sudursa, onu ionlara ayırmırsınız. Fikir verin, burada bütün molekullar artıq ion şəklində yazılıb. Fikir verin, barium xlorid idi. Biz bunu belə yazdıq. Barium plus 2 dənə xlor. Natrium sulfatıydı. Biz onu yazdıq. Natrium 2 dənə plus 1 dənə sulfat ionu. Burada barium sulfata dəymədik. Niyə? Çünki o nə idi? Çöküntüydü. Onu olduğu kimi saxladıq. Başqa nəyi olduğu kimi saxlayırıq? Dediyimiz kimi qaz halında olanda və ya zəif dissosiasiya eləyən maddə olanda onları da olduğu kimi saxlayırıq. Burada isə natrium xlorid var. Onu da fikir verirsinizsə, natrium bir də xlor şəklində ionlarını ayırmışıq. İonlara ayrılma sizin üçün problem ola bilər. Burada çətin bir şey yoxdur. Valentliyə əsasən onları özünüz təyin edə biləcəksiniz. Misal üçün, gəlin birini misal üçün göstərək burada. Məsələn, natrium sulfatdır burada, eləmi? Natrium, yazaq bunu belə. Natrium, çox gözəl də yazırıq. SO4 fikir verdiksə burada. İndi burada natriumun valentliyi neçədir? Bir valentlidir, eləmi? İndi fikir verək, natriumun üzərində neçə yük düşüb? Bir yük düşüb. SO4 2 natriumu yanında saxladığı üçün, yəni burada ümumvalentlik demək biraz çox göbut çıxdı. Ümumiyyətlə, burada SO4-ün valentliyi neçə qaldı? 2 qaldı. Onu gördü, SO4-ün üzərindəki yükə fikir verin, mənfi 2. Burada qeyd olunmalıdır ki, yüklər, yəni valentliyi əsasən təyin olunur, çıxarılır. Bunları da praktik şəkildə bir neçəsini özünüz tətbiq etdikdən sonra
məncə aydınlaşdıracaqsınız. Fikir verin, burada natrium, məsələn, bir valentlidir deyə fikir verirsinizsə, onun üzərində yük neçədir? Birdir. Xlor da, əgər burada indeksləri yoxdursa, deməli, o da bir valentlidir. Onun da yükü nə olur? Mənfi olur. Və bariuma fikir verək burada. Barium 2 valentlidir bilirsiniz. Ona görə də yükü neçədir? Müsbət 2-dir. Xlor 1 valentlidir və yükü mənfi 1-dir. Yəni valentliyə əsasən bu yükləri çox rahatlıqla təyin eləmək mümkündür. Bir də bizim burada qısa ion tənliyimiz var. Qısa ion tənliyi nədir? Reaksiyanın hər iki tərəfində reaksiyada iştirak etməyən ionları görməzdən gəlirik. Misal üçün, baxırıq bura. Natrium reaksiyanın bu tərəfində də var, reaksiyanın bu tərəfində də var. Onları görməzdən gəldim. Ya da xlora fikir verək. Xlor bu tərəfdə də var, bu tərəfdə də var. Onları görməzdən gəldim. Amma bariumla SO4 bu tərəfdə ion şəklindədirlər. Bu tərəfdə isə ion şəklində deyillər. Ona görə onları birləşdirdim. Yəni barium, üstəgələ SO4 2 mənfi alındı. Nə? Barium sulfat. Buna isə deyirlər qısa ion tənliyi. Qeyd etmək lazımdır ki, qısa ion tənlikləri tam ion tənliklərindən daha vacibdir. Çünki bir neçə reaksiyaların ola bilər ki, tam ion tənlikləri müxtəlif olar, amma onların qısa ion tənlikləri gələr eyni olar. Ona görə də qısa ion tənlikləri, əsasən ionların təyinində istifadə olunan tənliklər bunlardır. Yəni tam ion tənliyini yazmaqda bizim məqsədimiz odur ki, məhz o qısa ion tənliyini çıxaraq. Yəni tam ion tənliyi bir aralıq mərhələdir. Bizə orada əsas lazım olan qısa ion tənliyidir. İndi isə ion mübadilə reaksiyalarının sona dək getmə şərtlərindən danışaq. Sona dək getmə şərti deyəndə nə başa düşürük? Nə zaman bu reaksiyalar bitmiş hesab olunur? Yəni, nə zaman siz iki duz məhlulunu bir-birinə qarışdırdığınız zaman baş verən reaksiyanın axıra qədər getməsini müşahidə edəcəksiniz? Bu şərtlər onu bildirir. Birinci şərtimiz çöküntünün alınmasıdır. Yenə də barium sulfatı görürsünüz burada. Əgər qısa ion tənliyinin sonunda çöküntü alınacaqsa, deməli, həmin duzlar bir-birlərlə tam şəkildə qarşılıqlı təsirdə olacaqlar. Zəif disosiasiya edən bir maddə, məsələn, su alınacaqsa, yenə də bu o deməkdir ki, həmin ionlar bir-birləri ilə tam şəkildə qarşılıqlı təsirdə olacaqlar. Və növbəti isə qaz halında olan maddə alınarsa, yəni bu da üçüncü şərtimizdir. Məsələn, burada H2S alınıb. Və bu da o reaksiyanın axıra qədər getməsini göstərən şərtdir. Qeyd eləyək ki, bütün bunlar hamısı tam ion tənliyi üçün deyil, qısa ion tənliyi üçün olan şərtlərdir. Yəni fikir verin, burada mən hər üçündə yazmışam qısa ion tənliklərini. Tam ion tənlikləri dediyimiz kimi fərqli ola bilər. Bizə maraqlı olan orada qısa ion tənlikləridir. Burada çöküntülərdən danışmaq vacibdir. Nəinki çöküntülərdən, həmçinin qaz halında olan maddələrdən və bir də zəif elektrolitlərdən danışmalıyıq. Amma biz burada ancaq çöküntülərdən danışacaq. Bu cədvəli görürsünüz. Bu cədvəli öyrənməyiniz məsləhətdir. Cədvəlin içərisində sizə müxtəlif çöküntülər təqdim olunub və həll olan maddələr ayrılıb burada. Məsələn, cədvəllə necə işləyəcəksiniz? Məsələn, xloridlərə baxaq. Deyir ki, gümüş xlorid və qurğuşun xloriddən başqa bütün xloridlər həll olur. Yəni, burada mənim əsas 2 dənə çöküntüm var. Nədir? Gümüş xloriddir, bir də qurğuşun xloriddir. Məsələn, sulfatların çöküntüləri bunlardır. Kalsium sulfat, stronsium sulfat, barium sulfat, qurğuşun sulfat və gümüş sulfat. Fikir verirsinizmi? Bunlardan başqa qalan sulfatlarım suda həll olur. Yəni, bu şəkildə bu çöküntüləri öyrənin ki, reaksiyada nə zaman çöküntü alındığını görə bilərsiniz və ona əsasən siz qısa ion tənliyi tərtib edəcəksiniz. Qısa ion tənliyi tərtib edə bilməyin əsas sizdən tələb olunan qabiliyyəti odur ki, çöküntüləri, qaz halında olan maddələri və zəif elektrolitləri tanıyasınız. Əgər onları tanıya bildinizsə, onların alındığı qısa ion tənliklərini tapıb çıxaracaqsınız və tapşırığı yerinə yetirmiş hesab olunacaqsınız. İndi isə gəlin ionların təyinindən danışaq. Kitabınızda belə bir cədvəl var. Bu, ionların təyini cədvəldir. Bu cədvəl çox zaman sual verilir ki, axı, niyə? Yəni, bu böyük cədvəl niyə verilir və nəyə lazımdır? Əslində, bu böyük cədvəldən daha böyük bir cədvəli kimyanın analitik kimya adlanan bir bölməsi öyrənir. Analitik kimya nədir? İonları təyin etmək. İonları demək, ümumiyyətlə, hər hansı bir maddələrin təyini ilə məşğul olan kimya bölməsinə analitik kimya deyilir. Və müəyyən qədər bu işin içərisindən kriminologiya da girir, yəni tibb də girir. Yəni, nə deməkdir? Bunlar hansı maddənin məhlulda və ya yerdə, yəni məhəldə olduğunu təyin etməyə imkan verirlər. Və onların ibtidai variantı orta məktəbdə məhz burada ionların təyini şəklində nəzərdən keçirilir. Misal üçün, təsəvvür edək ki, sizin
Qabın içərisində xlor ionu saxlayan bir maddəniz var. Misal üçün, kalium, belə yazaq, xlor var. Siz bilmək istəyirsiniz ki, bunun içərisində xlor var mı, yox mu? Bunu təyin eləmək üçün, baxın, xlor təyin eləyən nədir? Gümüşdür. Hansı halda təyin edilir? Gümüş nitrat halında. Əgər siz bunun üzərinə gümüş, nitrat gəlsəniz, bu zaman reaksiya baş verir. Aşağıdan yazaq. Yazırsınız ki, kalium nitrat mübadilə reaksiyası da az öncə gördüyünüz kimidir. Plus, nə oldu? Gümüş, xlorid. İndi qayıdıram cədvələ. Görürəm ki, gümüş ağ çöküntü verir xlorla. Gümüş xlorla harada birləşib? Xlor yazmağı unutduq. Burada. Gümüş xlorla harada birləşib? Burada. Deməli, tam iyon tənliyi yazanda kalium xloridi, gümüş nitratı, bir də kalium nitratı iyonları şəklində göstərəcəm. Amma gümüş xlorid çöküntü olduğu üçün onu iyonlar şəklində göstərməyəcəm. Az öncəki slaytda olduğu kimi, hər iki tərəfdə reaksiyada iştirak etməyən iyonları görməzdən gələcəm, yəni siləcəm və bu zaman çox sadə bir qısa ion tənliyi alacağım. Yəni gümüş yazacağım, üstə gələk, xlor, alınacaq nə? Gümüş, xlor. Mausla yazmaq bu qədər işgəncəli bir işdir. Gümüşdə nə var? Yükü müsbətdir, xlorun yükü nədir? Mənfidir və gümüş xlorid alınmış oldu. Yəni bu gümüş xloridin rəngi də verilib hətta, burada fikir verirsinizsə. Nə rəngdə çöküntüdür? Ağ rəngdə bir çöküntüdür. Burada yazırıq. Ağ rəngdə bir çöküntü. Gümüş xloridin alınması və rəngi hamısı burada təyin olunur. Bunlardan siz də yaza bilərsiniz. Misal üçün, elə bir maddə götürün ki, özü çöküntü olmasın və içində tutaq ki, xrom saxlasın, ya da xlor saxlasın, ya da bromu, yodu, nə istəyirsiniz, saxlasın. Digər bir maddənin içərisində onun təyin edicisi olsun, ion kimi. Onların qarşılıqlı təsirini aparın, burada gördüyünüz kimi. Və oradan reaksiya nəticəsində qısa ion tənliyini çıxarın və müəyyən edin ki, hansı maddə çöküntüdür. Və həmin o çöküntülərin rənginə və ya başqa əlamətlərinə görə və ümumiyyətlə çöküntü alınmaya bilər, qaz alına bilər, iyili bir maddə alına bilər, rəng dəyişə bilər və s. və s. Buna görə biz təyin edirik ki, həmin qabın içərisində bu maddə var mı və ya yox mu? Bu cədvəl həyata əhəmiyyətlidir, deyərdim mən sizə və bu cədvəli öyrənməyiniz, bacardıqca yadda saxlamağınız faydalıdır. Çünki bir çox tapşırıqların həllində sizdən məhz bu ionların təyini tələb olunur. İki işə yarayır. Bunu deyim. Birincisi, burada əksəriyyəti çöküntüdür. Siz çöküntüləri öyrənmiş olursunuz ki, onları sonra qısa ion tənliklərinin təyin olunmasında müəyyənləşdirə bilərsiniz. İkincisi isə hansı ionu hansı ionla təyin etmək olar tipində tapşırıqlar sizə verilə bilir və həmin tapşırıqların həlli üçün də bu cədvəldən istifadə edə bilirsiniz. Bu video çarxımızı da burada yekunlaşdırdıq. İzlədikdən sonra quizimiz yaddan çıxmasın. Aşağı hissədə quiz yerləşdirilib. Həmin linkdən daxil olub quizi işləyirsiniz. Bu videoya baxdığınız, bura qədər gəldiyiniz üçün məncə bir təşəkkür haqq edirik və ona görə də siz bizim videomuzu bəyən edə bilərsiniz. Təşəkkür olaraq və diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər hələlik.